alkil radikalı nədir? Eğer biz alkandan bir dənə hidrogen koparsaq, alkil əmələ gəlir. Fikir verin, sonda çəkilcək. Alkan. Amma radikalın adı alkil. Yəni biz maddələrin adına sadəcə olaraq an çəkilçini il çəkilçindən əvəz eləyəcəyik. Məsələn, əgər maddəmizin adı metandısa, onun radikalının adı olacaq metil. Veya maddəmizin adı etandısa, radikalının adı olacaq etil. Veya maddəmizin adı propandısa, radikal olacaq propil. Butandısa olacaq butil. Bu radikallar, ən məşhur radikallar ki var, biz inşallah testdə bunları işlədəcəyik. O radikalları mən vermişəm. Baxın, birinci radikalımız metil radikaldır. Yəni CH4 metanı idi. Ondan bir dənə hidrogen qoparmışam, alınıb CH3 bu şəkildə. Sonra var etil radikalı. Etil radikalında C2H6 idi etan. Ondan bir dənə hidrogen qoparıram, bu şəkildə etil radikalı adlanır. Amma C3H8 bir hidrogen koparmağından iki cür radikal əmələ gələ bilər. Bir ola bilər, baxın, propil radikalı. Bir de ola bilər, izopropil radikalı. Baxın, bir var bu karbondan hidrogeni koparam. Bir de var ikinci karbondan hidrogeni koparam. İkincidən koparsam, deməli, adlanacaq izopropil. Yəni, xət fikir verirsə ortadandır. Bir de var ki, xət kənardan olsun, olacaq propil. İndi tərkibində 4 dənə karbon atomu olan alkan, yəni butan 4 fərqli tip deməli, radikal əməliyyatıdır. Birincisi birli butildir. Baxın, bu karbondan çıxdı xət. Yəni hidrogeni oradan qopardıq. Sonrası ikili butildir. İkinci karbondan hidrogen qoparmışıq. Sonra üçlü butildir. Biraz da fərqli quruluşdadır. Nəhayət izobutildir. İndi mən birli, ikili, üçlü karbon düzdür sizə keçən dərslərimizdə dedim, amma bir daha bunu bir dənə yadınıza salım. Dəyərli şagirdlər, əgər görsəz, karbon bir dənə karbonla bilavasitə birləşib, baxın bu misalımızda, deyək ki, qoy, üçünə də aid nümunə qoyum. Baxın, deyək ki, mən hidrogenləri çəkmirəm daha ətraflarında. Baxın, dəyərli şagirdlər, əgər görsəz, karbon bilavasitə bir karbonla birləşib. Yəni, baxın, bu karbon və ya bu karbon, və ya bu karbon, bu karbon və bu karbon. Bilavasitə yalnız bir karbonla birləşib. Yəni, gördüyünüz karbon ancaq bununla birləşibdir, bilavasitə. Və ya gördüyünüz karbon ancaq bununla birləşib, bilavasitə. Və bu karbon ancaq bununla birləşib. Həmçinin bunların digər ikisi ancaq bununla birləşiblər. Həmən tip karbonlara deyərlər birli karbon. Mən birli karbonları qırmızı ilə işarə edirəm. Qarışdırmayaq sonra. Bunlar oldu birli karbon. Yəni bir dənə karbonla birləşibsə birli karbon adlanır. Radikallarda da belədir. Diqqət edin, birli butil demişəm. Fikir verin, buradakı karbon, baxın bu karbon ki var, bir dənə karbonla bilavasitə birləşib. Sonra ikili butil demişəm. Nə deməkdir bu? Gördüyünüz bu karbon bilavasitə iki dənə ilə birləşib. İki karbonla birləşib. Sonra üçlü butil, yəni bu gördüyünüz karbon 3 dənə karbonla əhatə olunubdur bilavasitə, onları üçlü adlanır. Bizim misalımızda da gördüyünüz, baxın, fərqli rəngdən onu rəngliyim. Baxın, bu karbon adlanır ikili karbon. Çünki bilavasitə 2 dənə karbonla, yəni bununla və bununla əhatələnibdir. Sonra növbəti karbonumuzsa, yəni baxın, bu karbon, fikir verin, 3 dənə karbonla əhatələnir. 1, 2, 3. Onun öyrədə üçlü karbon adlanır. Növbəti karbonumuz, onu da bir rəng seçək. Baxın, bu karbona diqqət edin. Gördüyünüz bu karbon 1, 2, 3, 4 dənə karbonla əhatələnib. Onun öyrədə ona deyərlər dördlü karbon. İnşallah bu anlayışlar bizə gələcəyinə lazım olacaq. İndi alkanların adlandırılmasına baxaq. Alkanların tarixi, səmərəli və beynəlxalq adlandırılmasına tanış olacaq. İlk öncə alkanların ilk 4 nümayəndəsi ki var, onların tarixi adları var. Onlara toxunmayacaq. Yəni, onlar hansılardır? Metan, etan, propan, butan. Yəni, uyğun olaraq bu gördüyünüz metan, sonra etan, propan, sonra da butan. 4-dən sonrası başlayacaq artıq Yunan rəqəmləri ilə. Və ya latın, bəzilərində latın da var. Deməli, bunları adlandırmağa.
Məsələn, 5 karbonluya deyəcəklər pentan, penta 5 deməkdir. 6 karbonluya deyəcəklər heksan, heksa 6 deməkdir. Sonra 7 karbonluya deyəcəklər heptan, hepta 7-dir. 8 karbonluya oktan, okta 8 deməkdir. 9 karbonlu nonan, nona 10 deməkdir. 10 karbonluya da dekan, dekan deyəcəklər, dekada 10 deməkdir. Dekan sözü oradan götürülübdür. Deməli, səmərəli adlan. Bu oldu bunların tarixi adlandırması. Yəni, ilk 4 maddəsi tarixi adlandıracaq, qalınlarını da sayılarını adlandıracaq və səmərəli adlandırma necədir? Səmərəli adlandırmada biz alkanlara metanın törəməsi kimi baxacaq. Yəni, təsəvvür edin, elə ki, metanda bu hidrogen atomlarını qopardımısınız, əvəzinə başqa bir şey salmışsınız. Belə bir şey olacaq. Bunun üçün qaydamız necə olacaq? Birinci, ən çox şaxələnən karbon atomu seç. Sonra radikalları kiçikdən böyüyə oxu. Əgər eyni radikallar olarsa, əgər birdən çox olarsa, biz ona sayı göstərəcəyik. Yunan saylarından. Sonra da sonda metan sözü deyəcəyik. Məsələn, buna baxaq. Ən çox şaxələnən karbon atomumuz, baxın, budur. Budur. Sonra radikalların hansıları oldu? Radikallar 1, 2, 3 dənə radikalım var. Radikalları kiçikdən böyüyə oxu. Mənim birinci radikalım, ən baləcə radikalımın adı metil radikalıdır. Birinci onu deyəcəm, metil. Sonra ondan biraz böyük radikalım, 2 dənə karbonlu radikalıdır. Yəni buna deyəcəm, etil. Sonra biraz böyük radikal, propil radikalıdır. Propil. Radikallarım bitdi. Ondan sonra da axırda deyəcəm, metan. Deməli, maddənin adı oldu, metil, etil, propil, metan. Belə. Sonra növbəti maddəmizə bax. Ən çox şaxələnən karbon atomu, baxın bunu seçdim. Radikalları kiçikdən böyüyə oxuyuram. Aha, mənim 2 dənə eyni radikalım var. Sonra da 2 dənə də fərqli radikallar var. Eyni radikalların metil radikaldır. Baxın, əgər birdən say çox olarsa, onları sayını göstərəcək. Yəni, deyəcəm artıq buna dimetil. Baxın, 2 dənə olduğu üçün di işlətdim. Dimetil. Sonra ondan biraz böyük radikalım etil radikalı idi. Etil, yəni baxın bu etil radikalı idi. Sonra da bax bu radikalın da adı izobutil radikaldır. Deməli dimetil, etil, izobutil. Hə, ən sonda da deyəcəm metan. Deməli bütün hallarda ən sonda metan deyəcəm. Radikalları kiçikdən böyük oxudum mu? Sonra ən sonda da deyəcəm metan. Dəyər şərtlər keçək növbəti məsələmizə alkanların beynəlxalq adlandırılması. Beynəlxalq adlandırmadasa, birinci ən çox şaxələnən ən uzun zənciri seçəcəyik. Sonra karbon atomlarını nömrələyəcəyik və nömrələmədə diqqətli olmaq lazımdır. Şaxa yaxın olan və ya şaxa çox olan və ya kiçik radikal olan ucdan nömrələyəcəyik. Sonra radikalları kiçikdən böyüyə oxuyacaq və bir də əgər radikalları oxuyanda birinci karbonun nömrəsini qeyd edəcək, sonra radikalın adını qeyd edəcək. Əgər görsəz, eyni radikallar var və bunun sayı birdən sayı çoxdur, onda hökmən sayını göstərəcək. Yəni, yenə də baxın, mono, di, tri, tetra belə şeylərdən istifadə edəcək. Monodan istifadə eləməyəcək, çünki bir sayında göstərməyəcək. Ən sonda da əsas zəncirin adını qeyd edəcək. Gəlin, öyrəndiyimiz qaydaların tətbiq eləyək. Ən çox şaxələnən ən uzun karbon zənciri seçirəm. Deməli, elə bizim üçün, baxın, bu istiqamətdə olan zəncir ən uzun zəncirdir. Sonra bunu mən şaxa yaxın olan ucudan nömrələyirəm. Baxın, mən bu ucudan nömrələsəm, şaxa 1, 2, 3-cü karbona düşür. Buradan da nömrələsəm, şaxa 3-cü karbona düşür. Aha, indi problem yaşayıram. Bəs mən necə nömrəliyim? Onun üçün ikinci hissəyə baxıram. Şaxa çox olan ucudan nömrələyirəm. Baxıram ki, şaxa hər ikisi də bircə dənə şaxa var hər iki ucudan baxanda. Yenə də alınmır. Nəhayət baxıram üçüncü qanunumuza ki, kiçik radikal olan ucudan başlayıram. Aha, burada artıq tutdu qanunumuz. Kiçik radikalımız CH3-dür. Deməli, mən bu ucudan başlamalıyam nömrələməni. Nömrələməmi aparıram. Qoy kənar şeyləri oradan silək. Bizə biraz mane olmasın. Aha. Deməli, nömrələməmi başlayıram. 1, 2, 3, 4, 5, 6. Hə, dəyərli şərtlər, bir də bir şey qeyd edeyim. Şərtlər bəzən deyəndə bu ucudan başlayayım, götürür radikalın özünün birləşdiyi karbondan başlayır. Yox,
O karbondan yox. O karbonun yaxın olduğu ucudan başlayacağım mən. Nömrələdim. Tamam. Sonra radikalı kiçikdən böyüyü oxuyacağım. Mənim kiçik radikalım CH3'dür. Ondan da biraz böyük radikalım CH5'dir. Birinci onları CH3'ü oxuyacağım. Tamam. CH3'ü oxuyanda radikalın oxunması zamanı radikalın birləşdiyi karbonun nömrəsini deyəcəm. Sonra radikalın adını deyəcəm. Yəni mənim metil qrupum birləşib 3-cü karbona. 3 metil. Bu 3 dənə metil demək deyil, şarjdır. Bu 3 birləşdiyi karbonun nömrəsini göstərir. Sonra 4 etil, yəni 4-cü karbona etil birləşib. Oxudum. Radikallarımı oxuyub bitirdim. Ən sonda da deyəcəm əsas zəncirin adını. Əsas zəncirdə 6 dənə karbon atomu var. Dəyər şahidlər, 6 karbonlu ya da deyərlər heksan. Mən hər etmala qarşı bu sayları sizin üçün yazdım. Deməli 1 olur mono, 2 di, 3 tri, 4 tetra, 5 penta, 6 heksa, 7 hepta, 8 okta, 9 nona, 10 deka. Bu şəkildədir saylarımız. İndi ikinci maddəmizə bax. İkinci maddəmizdə yenə də ən çox şaxələnən ən uzun karbon zənciri seçməliyəm. Aha, elə düz zəncirim elədim. Sonra şaxə yaxın olan ucudan nömrələməliyəm. Baxıram ki, hər iki ucuda şaxə ikinci karbona düşür. Baxın, buradan da ikinci karbona düşür. Kiçik radikal deyirəmsə, radikalların hər ikisi ilə eyni şeydir. Hər üç radikal ilə eyni şeydir. Bunlar kiçik böyük söhbət yoxdur. Onda baxın, bu hissəyə diqqət edirəm. Şaxə çox olan ucudan başlayacağım. Yəni bu uclar şaxə 2 dənə şaxə verirdi, amma bu ucudan başlasam ikinci karbon 1 şaxə vermiş olur. Onda başlayıram mən gördüyünüz bu ucudan. Aha, qoy kənar şeyləri yenə də silək, bizə mane olmasın. Dəyər şərtlər, başlayaq nömrələnməmizi aparmağa. 1, 2, 3, 4, 5 nömrələdik. Sonra radikalları kiçikdən böyüyə oxuyacaq. Burada radikalların üçü də eyni radikaldır. Və biz demişik, əgər görsəz radikallar eynidir, baxın bu hissəyə diqqət edin, radikallar əgər eyni olarsa, onları birlikdə sayın göstərməklə oxuyacaq. Baxın, bu radikalım neçənci karbona birləşib? İkinciyə. Neçənci karbona birləşib? İkinciyə. Deməli, növbəti radikalım yenə də metil qrupudur və dördüncü karbona birləşib. Ona görə 4 yazıram. Sonra bu radikalların adları metil radikallardır. Sadəcə sayları 3 dənədir. Baxın, 3 olanda da bundan istifadə edəcəm. 3. Yəni deyəcəm 2, 2, 4. 3 metil. Baxın, eyni olduğuna bunların hamısını bir yerdə dedim. Ən sonda da uzun zəncirimi deyəcəm. Uzun zəncirimdə də 5 dənə karbon atomu var, fikir verdiyiniz kimi. 5 karbonlu da, baxın, 5 penta deməkdir. 5 karbonluya da deyərlər pentan. Pentan. Bitti. Dəyərli şəhərlər, inanıram ki, inşallah bu dərsimizdə də bir şeylər öyrəndik. Diqqətinizə görə təşəkkürlər.